Orsk merinin ailəsi daşqın zamanı Dubaya qaçıb. Su basmış Orsk şəhərinin meri Vasili Kozupitsa ailəsini Dubaya aparıb. Daşqından bir ay əvvəl bələdiyyə sədrinin oğlu Nikolay Kozupitsa hovuzu və idman zalı olan Elit Bingatti Nova kompleksində sahəsi 90 kvadrat metrdən çox olan mənzil alıb. Mülk merin yaxınlarına 33 milyon rublə başa gəlib. Nikolay Kozupitsa arvadı və uşaqları ilə birlikdə Rusiyanı tərk edib. Əvvəllər o, 2022-ci ilin sentyabrında səfərbərlik elan edildikdən dərhal sonra ölkədən qaçıb. Sonra o, yeni yaşayış yeri kimi Səudiyyə Ərəbistanını seçib. Bu barədə Orsk merinin ailə üzvləri sosial şəbəkələrdə açıq şəkildə məlumat yayıblar. Kozupitsanın həyat yoldaşı köçmək qərarının səfərbərlik elanının emosiyaları ilə deyil, bir müddət əvvəl təsadüf nəticəsində verildiyini iddia edib.